Salam, hər vaxtınız xeyir olsun. Belə bir maraqlı məsələnin həllinə baxaq. Alken molekulunda ümumi rabitə sayı 3n-3 olarsa, hidrogen atom sayını hesablayın. Birinci alkenlərin ümumi formulunu yazırıq. CnH2n formasındadır. Və deyir ki, ümumi rabitə sayı 3n-3 olarsa, alkenlərdə biz bilirik ki, 3n-1 sayda sigma rabitəsi var və üzərinə bir dənə də pi rabitəni gələndə tapırıq ki, ümumi rabitəsi 3n-dir. Və bizdə deyir ki, həmin bu 3n bərabərdir 3n-3-ə ixtisar apardıqda, yəni n bərabərdir n-1-ə. Və burada deyir ki, hidrogen atomu sayını onda gətiririk 2n-də 2 vurulsun n-1. Bunu yəni qoyuruq, n-i əvəz edirik, alırıq 2n-2. Uyğun cavab olacaq Y variantı.